Sağ olun için açasın. Kardeş bu gecenin en benzinini kaldırırsınız. Salerikanı kaldırırsınız. Demek belə çıxır ki, bütün produktlar kalkacak. Bütün ne var kalkacak, onu da kalkıp. Kardeş ben bir şey diyeyim. Bu kaldıra kaldıra gedirlər de her şeyi. Yaxşı bu işlemeyenleri koyduk bir qırağa. Bu işleyenler maaşın, pensiyasının artıqlamasıyla deyirlər, veririk, alırlar. Gözəl, razıyam. Bəziləri də çıxıb orada danışırlar ki, dünyada belə olur, dünyada belə olur, Almanya'da belədir, Fransa'da belədir, Rusya'da belədir, emni ölkələrində ən aşağı qiymətə bizdədir benzin. Ay, sizlə razıyam, hər şeylə razıyam. Bir şeylə də razı olun da siz. Bu işləməyən adamlar var da. Hamı belə bir sıxmasın. Gündəlik iş görürlər. 5 manat, 3 manatın qazanırlar. Bu işləməyənlər hardan alacaq? Dövlətdən 1 manat gəlir olmayanların ağıracaq. Biri mən. 190 manat vermədilər. Niyə? Sən dövlətdən qaçqınlığa görə 60 manat pul alırsan. Yaxşı 60 manat allam allam. 60 manatdan bir ay dolanabilirsən bu qazı, suyu, işığı. Hə? Ay Salih Babayev. Mən 60 manat pul aldığıma görə 190 manat mənə düşmədi. Səbəb də onu göstərdiniz. Yaxşı, qoyduq qırağa. İndi hər şeyi qaldırırsınız. Bu 60 manatı niyə qaldırmırsınız? Hə? Niyə eləmirsiniz 80 manat? Niyə eləmirsiniz də? Eləyin 80 manat da görmək eləyirsiniz yox. Çünki sərf eləmir sizə. Mən bir adam üçün alam. 30 adam evdə yoxdur ki onun üçün alam. 60 manatdan. Bir adam mənəm alan evdə. Ailə başçısıyam. Alam 60 manat pul. Gündəlik gəlirlərin yerimə karantinə görə gəlir yerlərim hamısı kəsilib. 190 manatda düşmədi. Səbəb də o 60 manatı göstərdiniz. Yaxşı benzini qaldırdınız, salerkanı qaldırdınız. Qaldırın, nə qaldıra qaldıra gedin, yaxşı biz hardan dolanaq? Hə? Yay bağladınız, qışı bağladınız, biz hardan yaşayaq? Yol göstərin, biz də gedək işləyək, yaşayaq. Gündə də deyirlər ki, 40 min iş yeri açılıb. Harada açılıb o 40 min iş? Haradadır o 40 min iş yerləri? Göstərin, gedək işləyək də. Yerin deyin, nə deyin ki, filan kəs sahibkardır, 40 min iş yeri açıb. Yoxdur. Gedirsən deyir ki, Kamakazda da rayonda iş yoxdur. Bəsirində da yığılmışıq boğaza. Bütün yerləri bağlamışsınız. Qoyduq qırağa. Karantindir. Qoyduq qırağa. Bu 190 manatı səbəbsiz yerə mənimki niyə vermədiniz? Hə? Becidim çıxdı. Meyba bura efirə ki. Çəkən verəm də qardaş, hamı narazılıq eləyir, qo mən də eləyim də. Niyə susqun qalmışam? Baxıram, pensiya alan ki artıb, maaş alan ki artıb. Yaxşı, biz də işləmirik də. Almaniyada start gətirir. Almaniyada benzin 2 eurodur. Yaxşı eləyirlər. Almaniyadan maaşı ilə, buranın maaşı eynidir. İşləməyənə də pul verir orada, yaşayışı üçün. Mən işləmirəm, sən mənə pul vermirsən axı. Yalandan üstünə atırıq bir dənə dırınqlet maşınımız var. Üstünə bir şaşkı qoyuruq. Bir manata da benzin alıb tökürük. İki dənə bir manatdan adam aparırıq. Biz 5 manat, 10 manata işlətmirik. Almaniya. Almaniya ilə buranı bir tutursunuz siz. Almaniya maaşını gətir, pensiyasını gətir, qoy bıraq cəmaat da dolansın. İşləməyənə də pul verir. Niyə vermirsən sən? Yaxşı. Almaniya ilə Azərbaycanı müqayisə edirsiniz. Mən sizlə razıyam, eləyin. Almaniyadan biz də geri qalayan millət də ölür. Ancaq Almaniya maaşı ilə buranın maaşında atla eşek qədər fərq var, üzr istəyirəm ifadəmə görə. Almaniyada burayla puluyla Almaniyanın yaşayışı ilə gedin baxın, gəlin sonra bizə deyin ki, ay cəmaat, Almaniyada benzin bu qiymətə idi, biz də bu qiymətə qoyduq. İndi bütün yerlər hamısının qiymətlərini qaldırır. Bütün firmalar, bütün şeylər. Çünki niyə? Salerkası qalxıb, benzini qalxıb. Onlar su ilə işləmirlər. Yalnız salerka ilə benzinlə işləyən maşınlardır. Gətirib camaata produkt paylayırlar burada. Maqazinlərə.
Yığılmışıq boğaza nədir nədir filan kəs çıxır orada çıxırlar 3-4 tane adamlar var. Xalqı fikirləşmir, heç deməyəni fikirləşmir. Benzin şey 6 mat 196 mata qaldırdı. Ona görə də benzin qalxmalıdır. 6 mata görə benzin qaldırırlar. 6 mat pul qaldırsan bu tərəfdən nə produktlar qalırsan, nə fərqi var ki bu güya? Yaxşı bir işləməyən nə ağarmalıdır, acından ölməlidir. Sizin fikriniz elədir. İşləməyənə də bir zazor yeri qoyun da. Bütün yerlər bağlanıb, bütün işlər bağlanıb. Yoxdur axı. Bu bizim millətdə yoxdur. Heç kim haqq sözünü deyə bilmir. Niyə qorxur? Daha önce qorxmaqdan da qalmışıq dala. Belə yaşayış olmaz axı. Sıx, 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 sıx. Bu qədər sıxıntı olar. Millət olsa sıxıntılardır da. Millət olsa can verir də. Can çəkişir də. Biz bezmişik əlinizdən. Başa düşsün, orada boş-boş danışırsınız. Bir xalqdan da danışın ki, xalq nə istəyir, nə istəmir. İstədiyin eləyin, nə bu xalqın da. İki nəfər, üç nəfər çıxın xalqdan danışın. Elə nə vaxta kimi özünüzdən danışıb, özünüz yeyib içəsiniz. Siyavuş Novruzov çıxıb deyir ki, deputatların tətil haqqısını qaldırsınlar. Qaldırın, onu 5000, 10000 eləyin, bəlkə gözləri doya. Doymur da onsuz da, bu gözlər doymur. Yaxşı, bizimlə yaşayışımızı qaldırın da, niyə qaldırmırsınız bunu? Kimə görə oturmuşsunuz, deputatlar olan, mənə görə oturmuşsan, nə bu xalqa görə oturmuşsan da? Evvə görə gedib oturmuşsanız, o ayrı məsələdir. Sağ olun.